o suyu bize vermeyen insanlar hiçbiri cezalandırılmadı. İndi hemen vəziyyətdir. Hələ biz yaz əkini sulamamışız. 2 bundan qabaq taxıl açmışdım. Hemen taxıldakı su vermədilər, yandı. Agronomlar geldi, atlaşdırdı. Kanalımıza müraciət edən Səbirabad rayon Şıx Salahlı və Osmanlı kəndinin sakinləri Əsad Rəhimov və Bəxtiyar Hüseynov deyirlər ki, 2019-cu ildə əkin sahələrinə suyun verilməməsi səbəbindən onların əkinləri məhv oldu və heç bir subsidiya da almadılar. Vətəndaşlar iddia edir ki, onlar əkin sahələrini əksələrdə onu suvarmaq üçün su tapmırlar. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar, video reportajlar. 2019-cu ildə var burada belə bir hadisə baş vermişdi. Demək ki, burada 20 hektar ərazidə biz taxıl əkmişdik. Həmin 20 hektar taxıl sahəsinin hamısı məhv oldu, getdi. Heç bir nə subsidiya verildi, nə də ki, o suyu bizə verməyən insanlar heç biri cəzalandırılmadı. İndi həmin vəziyyətdir. Hələ biz yaz əkini sulamamışıq hələ. Yonca yerə əkmişdik, hələ sahədə sulamışdık. Hamı qarətində hələ sonra payızda əkilən yoncalardır, hələ sulanmayıb. Nə də ki, bizi gündəlik yalladılar ki, bu gün sabah, bu gün sabah su verəcəyik, nasos verəcəyik. Nasos gətirib bura qoyurlar, həmin nasosdakı bərbad vəziyyətdədir. Bir aydır mən yonca açmışam. Bundan qabaq taxıl açmışdım, həmən taxıldakı su vermədilər, yandı. Agronomlar gəldi, atlaşdırdı. Mənə 1100 manat pul yazdılar. Əmoğluyadakı 10.080 manat yazdılar. Məşəmiyə də getdi. Bakılərə də deyir, biz elə sənətlər deyirlər ki, biz o sənətləri tapıb yığa bilirik. Ancaq sənətlərimiz hamısı düzdür. Sizdən artıq dərəcədə xahiş edirəm. Bir aydır mən yonca açmışam. İndi çəkiliş edir, çıxsa götürəcəm də sizə. Motor göndəriblər, motor xarabdır. Bir aydır göndəriblər burdadır. 100 litr salar qalmışam. Mən kətdən 9 km aralıdayam. Mənim nə atım var, nə maşınım var. Gündə gələm gedəm bura. Sizdən artıq dərəcədə xahiş edirəm. Adil müəllimdir. Şaxvelətdir. Şahverdi, Şahverdidir. Sonra bizə su verən Rizvan, bir də Şafiqdir. Bizə də su verən Rizvandır. Motoristlə mənə bir aydır gəlib hələ bura çıxmıyor, motor xanaqdır. Sizdən artıq dərəcə xahiş edirəm, tədbir görəcəksiniz. Tədbir görəcəksiniz. Mənim yerim sudan yanır. Mənim əlimdə sənədlərim də var. Həmən o 2 il bundan qabaq ziyan çəkdiyim sənədlər hamısı məndədir. Heç kim mənə köməkdir bu. Məbləği vermir. Bizim bu yerlər də bax, elə bir vəziyyətdə məhv oldu, getdi. Nə heç kim bizə heç bir köməli eləmədi, nə heç bir sütlə verilmədi, nə heç bir güzəşt olunmadı. Sabah mən o yeri əkməsəm orada, hər hektarına görə mənə 100 manat cərimə olmayacaq. Amma mənə deyən yoxdur ki, o suyu sənə kim vermir ki, necə...